Qarabağ boğazına gedən yol. Nə deyəsən, hava şəraitinin spora gedə bilmədiyi üçün bizim ayaqla getdiyimiz buzlu yol nəzərdə qaldı arxada. Bura gəlmək istəyən var. Buz. Buzla girdik. Hər tərəf buzdur. Biz indi çatdıq İssa bulağına. Möhtəşəm İssa bulağı. Ermənilərin tikdiyi, amma istifadə edə bilmədiyi Azərbaycan əsgərləri, Azərbaycan oğullarının ilk istifadə edildiyi yer. İssa bulağında möhtəşəm bir restoran deyim, villa deyim, hələ tam tuta bilməmişəm nədir. Çox möhtəşəm bir şeydir. Yəni buna çalışdığım qədər yaxından göstərməyə gedirəm. Yaşasın Azərbaycan əsgəri, yaşasın Azərbaycan ordusu. Möhtəşəm. Və bu gözəl yer İssı bulağın üstündə yerləşir. Həqiqətən çox möhtəşəmdir. Düz meşənin içində İssı bulağı möhtəşəm.